Bugün yaşımın üstünə bir yaş daha gəldi. Bu yaşa gəlib çatmaq elə də asan da olmadı mənim üçün. Çox əziyyətlər çəkdim. Bəzən çox ağır gəldi çiynimdəki yüklər. Hərdən mən elə gəlirdi ki, bu yükü qaldıra bilmərəm. Şükürlər olsun Allaha, qorxduğum hər çətinliyin öhdəsindən onun sayəsində gəldim. Amma çox şey öyrəndim. Əvvəllər düşünürdüm ki, insan neçə yaşında olur olsun, yenə də öyrənmədiyi, öyrənməli olduğu nələrsə var. Amma indi elə düşünmürəm. Həyat çox dərin və eyni zamanda çox mənasız yerdir. İstəmirəm həyatın daha ürək bulandıran hekayəsini yaşayım. Yaşım elə çox olmasa da daxilimdə özümü həyatın hər ləzzətini dadmış 70 yaşında yaşlı bir yorğun insan kimi hiss edirəm. Zaman necə tez keçir. Keçən hər zaman bizi ölümə yaxınlaşdırır. Bu ötüb keçən zaman kimə nəyi necə öyrətdi bilmirəm, amma mənə ətrafımdakı insanların əsl üzünü göstərdi. Burada uzun